Yaşat Fondunun desteğiyle ülkemize getirilen Türkiye'li hekimler 3 gün ərzində 150'den çok gazimizi muayene ediblər. Ağır yaralı olan qazilərimizin bundan sonra da müalicə və əməliyyatları Türkiyəli və yerli həkimlərin birgə rəyi əsasında davam etdiriləcək. Burada geçen süre boyunca gerçekten çok önemli ve faydalı bir faaliyet yaptığımıza inanıyorum. Azeri hekim arkadaşlarımıza, hemşire dostlarımıza, tüm sağlık çalışanlarına büyük emekleri için teşekkür etmek lazım. Çok olağanüstü bir başarı imza atmışlar. Biz burada onların kardeşleri olarak kardeş ülkemize faydamız ne olabilir konuştuk. Her hastayı tek tek inceledik, değerlendirdik, çok detaylı konuşabildik. Umuyorum ki daha da güzel günlere bu gazi arkadaşlarımızı, kardeşlerimizi kavuşturacağız diye inanıyorum. Füzul rayonunda xidmət etmişəm. Lələtəpe istiqamətində keçən döyüşlərdə Hadud'da yaralandıq. Snayperlə vurulmuşam onurğadan. Aşağı ətraflar işləmirdi. İndi Allah'a şükür həkimlərin sayəsində yavaş-yavaş irəliləyiş var. Cənab Ali Başkomandana xüsusi təşəkkürümü bildirirəm və Yaşat Fonduna xüsusi təşəkkürümü bildirirəm. Qəlbə yaram var. Sağ olsunlar. Yəni müayinə elədilər. Yəni mənə ümid verdilər ki, inşallah ki qalxasan, inşallah ki yenidən işini davam elətdirəsən. Talışkən istiqamətində başımdan snayper zərbəsi ilə snayper gülləsinə zərər almışam. Burada həkimlər sağ olsun mənə ümid verdilər, dedilər başın sümüyü bərpa olunacaq. Əvvəlcə baxan indi özümü çox yaxşı hiss edirəm. Qolum da yavaş-yavaş düzəlir. İnşallah arzu edirəm ki sağalıb hərbi həyatına geri dönə biləcəm. Xatırladaq ki, Yaşat Fondunun dəstəyi Azərbaycan Respublikasının Müdafiə Nazirliyi və İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyinin birgə təşkilatçılığı ilə Türkiyə Respublikasından həkim heyəti ölkəmizə gətirilib. Həkim heyətinin tərkibində ortoped, beyin cərrahı, ümumi cərrah və digər ixtisaslı həkimlər olublar.